4-5 fevral 2012-ci il tarixdə Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin tədbirlər planına müvafiq olaraq Ağat İdman Klubunda gənclər arasında qol güləşi üzrə Bakı Şəhər birinciliyi keçirilib. Yarışda Kentavr İdman Klubu, Saleh İdman Klubu, Qol Güləşi İdman Klubu, Məhsul İdman Cəmiyyəti, Ağat İdman Klubu, Zenit İdman Klubu və Dinamo İdman Klubunu təmsil edən 60 idmançı 10 çəki dərəcəsi üzrə mübarizə aparıblar. Yarışda birinci yerin sahibləri 55 kg çəki dərəcəsində İsmailov Elnur, 60 kg çəki dərəcəsində Musayev İlqar, 65 kg çəki dərəcəsində Burduxanov Elnur, 70 kg çəki dərəcəsində Ağayev Hicran, 75 kg çəki dərəcəsində Hüseynov Ənvər, 80 kg çəki dərəcəsində Məhsimov Zöhrab, 85 kg çəki dərəcəsində Muradov Həbib, 90 kg çəki dərəcəsində Məmmədov Ceyhun, 100 kg çəki dərəcəsində Qurbanov Elnur, 100 kg-dan yuxarı çəki dərəcəsində isə Yadigarov Sərxan layiq görülüblər. Birinciliyidə qalib gələn idmançılar Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi tərəfindən müvafiq dərəcəli diplomlar və xatirə hədiyələri ilə mükafatlandırılıblar.